Hər vaxtınız xeyir, real intervyuya baxırsınız. Türkiyə-Rusiya birgə monitoring mərkəzi bugündən fəaliyyətə başlayır. Mərkəzdə hər iki ölkədən, həm Rusiya, həm də Türkiyədən 60 hərbçi təmsil olunacaq. Onlar birlikdə Azərbaycanın işğaldan azad olunan ərazilərində vəziyyətə nəzarət həyata keçirəcəklər. Bu istiqamətdə sual doğuracaq məsələlərə millət vəkili Elşad Mirbəşiroğlu ilə birlikdə aydınlıq gətirməyə çalışacağıq. Xoş gördük Elşad müəllim. Xoş gördük. Elşad müəllim, bilmək istəyirəm, ümumiyyətlə Türkiyə-Rusiya birgə monitoring mərkəzi bildirdiyim kimi bugündən fəaliyyətə başlayır. Ümumiyyətlə bunların azad olunmuş ərazilərdə fəaliyyəti hansı formada tənzimlənəcək? Ötən ilin 10 noyabr tarixində Azərbaycanın möhtəşəm tarixi qələbəsinin nəticəsi olaraq Rusiya, Azərbaycan, Ermənistan birgə bəyanatı imzalandı. Həmin bəyanatın 5-ci bəndində də bəyanatda yer alan ümumiyyətlə tərəflər arasında əldə olunmuş razılaşmanın şərtlərinə əməl olunmasına nəzarət edəcək birgə monitoring mərkəzinin yaradılması məsələsi öz ifadəsini tapmışdır. Elə bu bəndin də birgə bəyanatda ifadə olunması Azərbaycanın mövqələrinin nə dərəcədə güclü olduğuna dəlalət edirdi. Biz dəfələrlə qeyd etmişik ki, münaqişənin tənzimlənməsi istiqamətində dinc vasitələrin tətbiq olunmasına tərəfdarıq. Amma bu bir nəticə vermədi. Ermənistan təxribatlarını davam etdirdi. Azərbaycan əks hücum əməliyyatlarını həyata keçirərək hərbi yolla torpaqlarının əhəmiyyətli hissəsini işğaldan azad etdi. 10 noyabr tarixində imzalanmış birgə bəyanata uyğun olaraq siyasi yollarla torpaqlarının digər hissələrini də işğaldan azad etdi. Və təbii ki, post-münaqişə dövründə tərəflər arasında əldə olunmuş razılaşmanın şərtlərinə əməl edilməsi bütövlükdə münaqişədən sonraki vəziyyətin xarakterini təyin edən məsələdir. Bu baxımdan münaqişənin tənzimlənməsi istiqamətində atılmış addımların növbəti mərhələdə səmərəliliyini təmin etmək üçün təbii ki, əldə olunmuş razılaşmanın şərtlərinə əməl etmək çox vacib idi. Və buna uyğun olaraq Rusiya, Türkiyə birgə monitoring mərkəzinin yaradılması istiqamətində addımlar atıldı. Əlavə olaraq xatırlatmaq istəyirəm ki, 10 noyabr birgə bəyanatının imzalanmasının ardınca, yəni 11 noyabr tarixində Rusiya və Türkiyə müdafiə nazirləri arasında birgə monitoringin yaradılması, monitoring mərkəzinin yaradılması haqqında da razılaşma imzalanmış oldu. Və günümüzə qədər bu istiqamətdə kifayət qədər intensiv müzakirələr həyata keçirildi. Yanvar ayının 23-də, üzr istəyirəm, noyabr ayının 23-də, 24-də Rusiya Müdafiə Nazirliyinin və Diplomatik Korpusunun böyük nümayəndə heyəti Türkiyədə səfərdə oldu və birgə monitoring mərkəzinin yaradılması məsələsi ətrafında geniş müzakirələr aparıldı. Bu da bir daha ona dəlalət edir ki, həm Rusiya tərəfi, həm də Türkiyə tərəfi birgə monitoring mərkəzinin fəaliyyətinin səmərəliliyinin təmin olunması üçün ətraflı müzakirələr aparıblar və təbii ki, effektiv mexanizmin tətbiq olunması haqqında razılığa gəliblər. Və nəzərə almaq lazımdır ki, Türkiyənin birgə monitoring mərkəzinin fəaliyyətində iştirakı hər şeydən öncə Azərbaycan-Türkiyə münasibətinin xarakterini bir daha nümayiş etdirmiş olur. Qardaş Türkiyə hər zaman Azərbaycana dəstək olubdur. Ümumiyyətlə, münaqişənin bütün mövcudluğu dövründə Türkiyə tərəfindən Azərbaycana bütün platformalarda siyasi dəstəyin şahidi olmuşuq. Təbii ki, belə olan halda növbəti, yəni post-münaqişə mərhələsində də Türk hərbiçilərinin Azərbaycan ərazisində xüsusilə vurğulamaq lazımdır. İşğaldan azad edilmiş ərazidə qurulmuş birgə monitoring mərkəzində fəaliyyət göstərməsi eyni zamanda düşmən Ermənistana da bir siqnaldır. Və Ermənistan həmişə hansısa subyektlərə arxalanaraq, özünü cəzasızlıq şəraitində hiss edərək davamlı təxribatçı hərəkətlərə yol verirdi. Və etiraf etmək lazımdır ki, ötən ilin 10 noyabr tarixində imzalanmış birgə bəyanatdan sonra da ermənilər bu təxribatlarından qalmırdı və dəfələrlə insidentlər göstərmişlər və göstərməyə cəhd etmişlər. Mən hesab edirəm ki, birgə monitoring mərkəzinin fəaliyyətə başlamasından sonra erməni təxribatlarının qarşısı bir dəfəlik alınacaqdır. Bundan başqa, biz həmişə qeyd etmişik ki, ermənilər heç bir halda separatçı meyllərdən də çəkinməyəcəklər. Yəni, onlar
ilkin şərait yarandığı təqdirdə yenə də təxribatlara əl atmağa hazır olacaqlar, separatçı hərəkətlər nümayiş etdirəcəklər. Bunların da qarşısının preventiv alınması baxımından Rusiya-Türkiyə birgə monitoring mərkəzinin fəaliyyəti çox böyük əhəmiyyət kəsb edir. Ayrıca olaraq Rusiya-Türkiyə birgə monitoring mərkəzinin fəaliyyəti tərəflər arasında insidentin qarşısının alınmasına hesablanmaqla yanaşı, bütövlükdə razılaşmanın digər mühüm məqamları üzrə də fəaliyyətin həyata keçirilməsini təmin etməsi baxımından əhəmiyyətlidir. Nəzərə almaq lazımdır ki, post-münaqişə dövründə həm də ayrıca Azərbaycan, Türkiyə, Rusiya əməkdaşlıq platformasının yeni elementləri haqqında da danışırıq. Və bu ilin 11 yanvar tarixində Azərbaycan, Rusiya, Ermənistan rəhbərliyi arasında imzalanmış yeni sənəddə işğaldan azad olunmuş ərazilərdə nəqliyyat kommunikasiyasının bərpa olunması, iqtisadi layihələrin gerçəkləşdirilməsi məsələləri ətrafında müzakirə olundu və bunun nəticəsində də praktiki addımların atılması ilə bağlı razılaşma əldə olundu. Birgə monitoring mərkəzi həm də bu istiqamətdə fəaliyyətin səmərəli şəkildə həyata keçirilməsini təmin edəcək. Eşad, mən necə düşünürsünüz? Ümumiyyətlə, bu tərəflər arasında razılaşmanın şərtlərinin yerinə yetirilməsi, daha sonra mümkün insidentin qarşısının alınması istiqamətində haradasa, belə deyək də, tərəflər şəffaf fəaliyyət göstərəcəklər. Ümumiyyətlə, bu mexanizm necə qurulacaqdı? Mən bir mənalı hesab edirəm ki, Rusiya-Türkiyə xarakterinin hazırki elementlərindən çıxış edərək, deyə bilərəm, bunu xüsusi vurğulamaq istəyirəm. Bəli, monitoring mərkəzi kifayət qədər səmərəli fəaliyyət göstərəcək. Nəyə görə? Artıq müvafiq istiqamətdə Türkiyə-Rusiya əməkdaşlığı ilə bağlı təcrübə mövcuddur. Məsələn, bildiyimiz kimi, Suriyada Türkiyə-Rusiya birgə belə deyək, monitoringi həyata keçirilib artıq. Və tərəflər istənilən məsələ ilə bağlı konstruktiv diyaloq həyata keçirmək imkanlarını nümayiş etdiriblər. Bu baxımdan düşünürəm ki, bəli, birgə monitoring mərkəzi ümumiyyətlə səmərəli fəaliyyət göstərə biləcək. Məsələnin bu istiqamətdə hansısa bir təhdidlərə məruz qalması ehtimallarını nəzərdən keçirmək olar. Yəni, bu da təbii ki, Ermənistanın təxribatları ilə bağlı olar. Ermənistan tərəfi bundan sonra da müxtəlif addımlarla, müxtəlif belə deyək, təhrik edici hərəkətləri ilə ola bilsin ki, Rusiya-Türkiyə münasibətlərinə, Azərbaycan-Rusiya münasibətlərinə xələl gətirməyə çalışacaqlar və əldə olunmuş razılaşmanın şərtlərinə kölgə salmağa çalışacaqlar. Amma hesab edirəm ki, birincisi, Ermənistanın bu istiqamətdə çox da potensialı mövcud deyil, bəlkə də ümumiyyətlə potensialı yoxdur. Ayrıca olaraq da Rusiya ilə Türkiyə arasında kifayət qədər konstruktiv diyaloq mövcuddur və istənilən məsələni tərəflər öz aralarında qısa zaman kəsiyində həll edə biləcəklər. Məsələn, bir xatırlatma etmək istəyərdim. Bildiyimiz kimi, təyyarə insidenti baş verdi Rusiya ilə Türkiyə arasında. Çoxları hesab edirdi ki, bu insident artıq Türkiyə-Rusiya düşmənçiliyini dönməz edəcək. Qısa zamandan sonra tərəflər arasında münasibətlər tənzimləndi. Və yaxud da ki, Türkiyədə Rusiyanın səfiri qətlə yetirildi. Yenə də tərəflər təmkin nümayiş etdirdilər və bu hadisənin onların münasibətlərinə təsir göstərməsinə imkan vermədilər. Bu da ondan xəbər verir ki, Türkiyə ilə Rusiya Cənubi Qafqaz regionunda birgə fəaliyyətin onların milli maraqlarına cavab verdiyinin fərqindədir. Təbii ki, bu Azərbaycanın strateji maraqlarına da cavab verir, strateji gözləntiləri ilə uzlaşır. Çünki məhz Azərbaycanın təşəbbüsü ilə Azərbaycan-Türkiyə-Rusiya əməkdaşlıq platforması yaradılıb və bu platforma çərçivəsində tərəflər arasında kifayət qədər səmərəli əməkdaşlıq istiqamətləri formalaşıbdır. Və bundan sonraki mərhələdə hesab edirəm ki, tərəflər arasında həm münasibətlərin, həm də əməkdaşlığın xarakterincə yeni trendləri haqqında danışmaq haqqında da danışmaq üçün də əsasımız olacaq. Çünki uzun illər Cənubi Qafqazda təhlükəsizlik sistemi yaradılması arzusu mövcud olubdur. Ermənistanın işğalçılıq siyasəti belə bir sistemin yaradılmasına imkan verməyib. Artıq Azərbaycan
ordusunun tarixi qələbəsi Cənubi Qafqazın təhlükəsizlik sisteminin formalaşdırılması imkanını da yaratmış oldu və regionun ən böyük dövlətləri kimi həm Türkiyə, həm də Rusiya Cənubi Qafqazda təhlükəsizlik sisteminin effektiv olmasında maraqlıdırlar. Rusiya tərəfi dəfələrlə bəyan edibdir ki, məhz Rusiyanın milli təhlükəsizliyi birbaşa Cənubi Qafqazdakı vəziyyətdən asılıdır. Ermənistanın işğalçılıq siyasəti və münaqişənin danışıqlar vasitəsilə həllinə yaratmış olduğu maneələr bütövlükdə Cənubi Qafqazda həm təhlükəsizlik sistemini, həm də ki, sülhü ciddi təhdid altında saxlayıbdır. Bu da imkan verirdi ki, kənar güclər Cənubi Qafqazda öz mövcudluqlarını təmin etsin. Bu, Cənubi Qafqaz regionu ilə bağlı olan məsələ deyil. Dünyanın istənilən coğrafiyasında münaqişə varsa, ora müdaxilə etmək imkanları da böyük olur. Bu baxımdan Cənubi Qafqazda münaqişəsiz bir vəziyyətin olması təbii ki, ilk öncə Türkiyə və Azərbaycanın maraqlarına tam uyğundur. Hər iki ölkə, bir daha qeyd etmək istəyirəm ki, uzun illərdən bəri əməkdaşlıqlarının əsas istiqaməti kimi məhz regionda təhlükəsizliyin təmin edilməsini müəyyənləşdiriblər. Digər tərəfdən Rusiya da təbii ki, Cənubi Qafqaza kənar güclərin müdaxiləsini qəbul etmir. Amma eyni zamanda Rusiya çox aydın başa düşür ki, Türkiyə kimi güclü bir dövlətlə, istənilən mənada güclü bir dövlətlə əməkdaşlıq etmək elə bütövlükdə müasir beynəlxalq münasibətlər sistemində Rusiyanın təsirini və rolunu daha da artırır. Bu baxımdan mən hesab edirəm ki, həm indiki mərhələdə Türkiyə-Rusiya münasibətlərinin, həm də ki, ümumilikdə Azərbaycan-Türkiyə-Rusiya əməkdaşlığının daha effektiv olması üçün yeni imkanlar da yaradılır. Və Birgə Monitoring Mərkəzi gələcəkdə Cənubi Qafqazda həyata keçiriləcək iqtisadi layihələrin daha təhlükəsiz bir şəraitdə reallaşması üçün də ilkin elementlər formalaşdırmış olur. Burada təkcə söhbət Cənubi Qafqazın gələcəyindən getmir. Cənubi Qafqazdan keçəcək çox mühüm strateji nəqliyyat kommunikasiyalarından gedir. Bildiyimiz kimi, gələcək perspektivdə bütövlükdə böyük ipək yolunun bərpa olunmasında məhz əldə olunmuş razılaşmanın çox böyük rolu vardır. Ayrıca olaraq, Türkiyənin həm Cənubi Qafqaz, həm Cənubi Qafqaz üzərindən orta və uzaq şərqə çıxış imkanları üçün də yeni elementlər yaranmış olur. Bu baxımdan, təbii Rusiyada bu imkanlardan yaranaraq, həm gələcəkdə Cənubi Qafqazdan keçəcək nəqliyyat kommunikasiyalarından öz maraqları üçün istifadə etmək, həm öz nəzarətini təmin etmək üçün Türkiyə ilə əməkdaşlığı ən yaxşı yol kimi görür. Və mən hesab edirəm ki, gələcəkdə Azərbaycanın öz ərazilərində tam olaraq suverenliyini bərpa etməsi baxımından da Birgə Monitoring Mərkəzinin çox təsirli rolu olacaqdır. Əgər münaqişənin bütün elementləri aradan qalxacaqsa, hesab edirəm ki, regionda ancaq Azərbaycanın özünün nəzarətinə ehtiyac qalacaqdır və Azərbaycan da həm öz dövlət sərhədlərinə və bütövlükdə ərazisinə nəzarəti həyata keçirəcəkdir. Gələcəkdə sülh məramlıların regionda qalıb-qalmaması məsələsi də bütövlükdə düşünürəm ki, monitoring mərkəzinin fəaliyyətindən birbaşa asılı olacaqdır. Bir daha qeyd etmək istəyirəm, əgər tərəflər arasında insidentə səbəb olacaq hər hansı bir elementlər qalmayacaqsa, nə regionda sülh məramlılara ehtiyac qalmayacaqdır. Təbii ki, bunun üçün də ilkin mərhələdə preventiv olaraq istənilən münaqişə xarakterli elementləri aradan qaldırmaq lazımdır. Bu istiqamətdə Türkiyənin də Rusiyanın da kifayət qədər böyük təcrübəsi var və Rusiya-Türkiyə münasibətlərinin ən yüksək həddə inkişaf etməsi Cənubi Qafqazın təhlükəsizliyinin təmin olunması baxımından çox vacibdir. Və bu kontekstdə də həm Rusiya ilə, həm də Türkiyə ilə kifayət qədər yaxşı münasibətlərə malik olan, kifayət qədər sıx əməkdaşlıq qurmağı bacaran Azərbaycanın da maraqları təmin olmuş olur. Azərbaycan Prezidenti noyabrın 10-da xalqa müraciətində bildirdi ki, atəşkəsə nəzarət olunması məsələsində Türkiyənin özü də birbaşa iştirak edəcəkdir. Bu missiya bugün həyata keçirilir və düşünürəm ki, bu həm də Azərbaycanın belə deyək də, iradəsindən xəbər verir. Yəni, bu həm də Azərbaycan Prezidentinin belə deyək ki, siyasi iradəsini bununla ortaya qoydu. İstərdim bu məsələdə münasibət bildirəsiniz. Bir mənalı, ümumiyyətlə 10 noyabr
bəyannaməsində yer alan bütün məqamlar məhz Azərbaycanın iradəsinin göstəricisidir. Orada Azərbaycanın iradəsinə qarşı olan hər hansı bir maddə mövcud deyil. Və onu ayrı-ayrılıqda, bu veriliş çərçivəsində vaxtımız yoxdur təəssüf ki, ayrı-ayrılıqda təhlil etmiş olsaq, yəni maddələr üzrə, görərik ki, bütün maddələr Azərbaycanın, məhz Azərbaycanın diktəsi ilə ifadə olunubdur. Və o maddələrə əməl olunması Azərbaycanın maraqlarının tam olaraq təmin olunması demək olacaqdır. Birgə monitoring mərkəzinin fəaliyyəti bu baxımdan Azərbaycanın maraqları baxımından çox vacibdir. Və təbii ki, qardaş Türkiyənin regionda olması, razılaşmanın şərtlərinə əməl olunması prosesində birbaşa nəzarəti həyata keçirməsi, atəşkəs rejimini nəzarətdə saxlaması Azərbaycanın iradəsidir. Az öncə biz vurğuladıq, Türkiyə Azərbaycana hər zaman siyasi, mənəvi dəstək olubdur. Və təbii ki, Türkiyədə eyni mövqeni Azərbaycandan görübdür. Bu iki qardaş ölkə hər zaman bir-birinin yanında olubdur. Və indiki şəraitdə də Birgə Monitoring Mərkəzi yenə də Azərbaycanla Türkiyənin birgə olduğunun ən bariz nümunəsidir. Və belə olan halda düşünürəm ki, regionda sülhün təmin olunması istiqamətində istənilən problemləri aradan qaldırmaq daha asan olacaqdır. Və az öncə qeyd etdim ki, Birgə Monitoring Mərkəzinin gələcək fəaliyyətini, daha doğrusu gələcək fəaliyyətinin səmərəliyini qiymətləndirən zaman Türkiyə-Rusiya münasibətlərinin hazır ki, səviyyəsindən də çıxış etmək lazımdır. Yəni, bu münasibətlərin xarakteri ilkin fikir formalaşdırır. Bu münasibətlər də kifayət qədər konstruktiv məcrada inkişaf etməkdədir. Yəni, Türkiyə ilə Rusiya arasında bugün müzakirə olunaraq həllini tapmayacaq məsələ yoxdur. Bunu Türkiyə Prezidenti Cənab Erdoğan da dəfələrlə bəyan edib, eyni zamanda Rusiya Prezidenti Putin də bildiribdir ki, Türkiyə etibarlı tərəfdaşdır. Türkiyə ilə münasibətlər qurmaq, inkişaf etdirmək və əməkdaşlıq etmək mümkündür. Və hər iki ölkənin liderləri səviyyəsində belə münasibətin olması təbii ki, bütövlükdə xalqlar arasında yaxınlaşmanı da təmin edir. Bir çox hallarda dövlətlər arası münasibətlərlə xalqlar arası münasibətlər arasında ziddiyyətlər olur. Paradokslar olur. Amma Türkiyə-Rusiya münasibətlərinə diqqət yetirsək görərik ki, həm dövlətlər arasında, həm də ki, xalqlar arasında kifayət qədər normal münasibətlər mövcuddur. Və bu münasibətlərdən də ən çox udan tərəf Azərbaycandır. Və ayrıca olaraq qeyd etmək lazımdır ki, münasibətlərin bu məcraya yönəlməsində Azərbaycanın rolu, Azərbaycan Prezidenti Cənab İlham Əliyevin çox böyük təsirli rolu olmuşdur. Diqqət yetirirsinizmi? Azərbaycan hər zaman bütün istiqamətlərdə öz milli maraqlarına uyğun reallıqları formalaşdırmağı bacaran bir dövlətdir. Və biz vətən müharibəsinə başlamamışdan öncə də o müharibənin qalibiyyətlə başa çatmasını təmin edəcək siyasi komponentləri yaratmışdıq. Hesab edirəm ki, Birgə Monitoring Mərkəzinin yaradılması təşəbbüsünü irəli sürən Azərbaycan, post-münaqişə dövründə də öz maraqlarına xidmət edəcək reallıqların yaradılmasını öncədən müəyyənləşdirmişdir. Və məhz bu mərkəzin fəaliyyəti, biz bunun şahidi olacağıq, Azərbaycanın regiondakı təhlükəsizlik və sülhlə bağlı mövqələrinə və maraqlarına tam uyğun olacaq. Təşəkkür edirəm, Yaşad Məlim. Mən təşəkkür edirəm. Daram sizə, suallarımıza cavablandırdığınıza görə. Xatırladım ki, biz Rusiya-Türkiyə Monitoring Mərkəzinin fəaliyyətini müzakirə etdik Millət Vəkili Elşad Mirbəşiroğlu ilə birlikdə. Xatırladaq ki, Birgə Monitoringin yaradılması Rusiya, Azərbaycan və Ermənistan arasında noyabrın 10-da razılaşdırılan üçtərəfli sazişlə əldə olunubdur. Həmçinin monitoring qrupu pilotsuz uçuş aparatları vasitəsilə azad olunan Azərbaycan ərazilərində nəzarəti həyata keçirəcəklər. Hələlik.